Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanın Tehran'daki səfirliyinə xain terror hücumundan cəmi bir gün sonra 28 sentyabrda akşam saatlerinde İran'ın pilotsuz uçuş aparatları istehsal edən müəssisəsinə, silah-sursat ambarlarına, neft müəssisələrinə indirilən zərbələr İranda şok effekti yaradıb. Oxu24.com Axar Aza istinadən bildirir ki, zərbələrin ardınca Sepahan Suriye ilə İraq sərhədində yerləşən qərargahının o qərargaha təchizat daşıyan yük maşınlarının məhv edilməsi isə ciddi panikaya səbəb olub. Ötən gecə İran Telegram kanallarında bu zərbələrinin doğurduğu panika özünü tam şəkildə göstərirdi. Kürdistan əyalətinin Bəna şəhərində hava həyəcanının ardınca Tehran səmasında uçan qırcıların İsrailə məxsus olması iddiası da bunun nəticəsi idi. İsrail hələlik hücumun arxasında olduğunu rəsmən elan etməyib. Rəsmi təksib də yoxdur. Əksinə, İsrail mediası öz mənbələrinə istinadla bu hücumu İsrailin təşkil etmədiyi haqda ilkin məlumat yayıb. Buna baxmayaraq dünya mediası hücumu İsrailin həyata keçirdiyini bildirir. İsrail buna necə nail olub? İsrailin İrana zərbə endirilməsi ilk dəfə deyil. Ancaq İranın böyük bir ərazisinə eyni vaxtda bu cür hücum ilkdir. Bu hücumların dronlarla həyata keçirildiyi haqda məlumat isə İranı şoka salıb. Elə dünyanın hərbi ekspertlərini də təcrübləndiriblər. İsrail pilotsuz uçuş aparatları 1000 kilometrlərlə yol uçaraq İran ərazisinə necə girə bilib? Regionda bütün qonşuları hədələyən və bölgənin ən qüdrətli ordusuna malik olduğunu iddia edən İran bunu necə fərq edə bilməyib? İranın İraq və Suriyada yerləşdiyi sistemlər ölkənin özünün havadan müdafiə sistemləri niyə dərhal işə düşməyib? İranın Bəna şəhərinə zərbə endirilməsini bəlkə də sərhədə yaxın olduğu üçün hansısa formada əsaslandırmaq mümkündür. Bəs Təbriz, bəs İsfahan, Təbriz Tehrandan şimalda, İsfahan isə cənubda yerləşir. Təbriz İraqla sərhəddən hava yolu ilə təxminən 200 kilometr məsafədədir. İsfahanla Təbrizin arası isə hava yolu ilə təxminən 800 kilometrdir. İsfahan İraqla sərhəddən təxminən 380 kilometr məsafədə yerləşir. İrana sübut edildi ki, onun bir gecə içində ən strateji obyektlərini darmadağın etmək mümkündür. Hələ burada balistik raketlər, strateji bombardımançılar iştirak etməyib, yalnız dronlardır. Məlum oldu ki, Ermənistan ərazisinin bütövlüyünü, özünün ərazi bütövlüyünü sayan İran nəinki işğalçı ölkənin, hətta özünün qırmızı xəttini qorumaq iqtidarında belə deyilmiş. İsrail bircə gecədə İranın qırmızı xəttini dronlarla yaşıla çevirdi.